Avqustun 3-də Müdafiə Nazirliyində 2024-cü ilin birinci yarım ilinin yekunlarına dair geniş tərkibli kollegiya iclası keçirilib. Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun rəhbərliyi ilə video bağlantı formatında keçirilən iclasda nazir müavinləri, qoşun növü komandanları, baş idarə, idarə, xidmət və müstəqil şöbə rəisləri, hərbi birlik və birləşmə komandirləri, həmçinin xüsusi təyinatlı təhsil müəssisələrinin rəisləri iştirak ediblər. İclasda Prezident İlham Əliyevin Azərbaycan ordusu qarşısında qoyduğu tapşırıqlar kollegiya iştirakçılarına çatdırılıb. Zakir Həsənov bildirib ki, heç kimin bizimlə diktat və ultimatum dilində danışa bilməməsi üçün Azərbaycan ordusu döyüş hazırlığını və peşəkarlığını daim yüksək səviyyədə saxlamalıdır. Havadarları tərəfindən silahlandırılan Ermənistanın regionda vəziyyəti gərginləşdirmək məqsədi ilə şərti sərhəddə törətdiyi təxribatlara qarşı bölmələrimiz tərəfindən həyata keçirilən təxirə salınmaz tədbirlər və mövcud əməliyyat şəraiti təhlil edilib. Ölkə başçısının səsləndirdiyi dövlətin nə qədər gücü olsa, nə qədər silahı olsa, nə qədər düzgün hərbi əməliyyatlar planlaşdırsa da, qələbəni əldə edən əsgərdir, zabitdir ifadəsini vurğulayan General Polkovnik Zakir Həsənov, Azərbaycan ordusunun Ali Baş Komandanının istənilən tapşırığını yüksək peşəkarlıqla icra etməyə qadir olduğunu bildirib.